İran hakimiyyətinin yarıtmaz siyasəti hökumət nümayəndələrini açıq hədəf halına gətirib. Canı boğazına yığılan insanlar qəddar hakimiyyət nümayəndələrindən çəkinmədən onlara etirazlarını açıq şəkildə bildirir. Məsələn, Xuzestanlı təqaüdçü ölkənin birinci vitse-prezidenti Məhəmməd müxbirə yaxınlaşaraq ağır iqtisadi duruma görə ondan izahat istəyib. Nə vaxta qədər dözək, istifa verin, xalq səfalət içindədir deyə narazı vətəndaşı vitse-prezident sadəcə quru sözlərlə sakitləşdirməyə çalışıb. Ölkədəki ağır sosial-iqtisadi durum deputatları da dilə gətirib. Qorqan şəhərindən olan deputat Ramazan Əli Səngilovi bildirib ki, qonşu dövlətlər müharibə şəraitində olsa da iqtisadiyyatları İran iqtisadiyyatından yaxşıdır. Qonşuluğumuzdan bir sıra ölkələr öz iqtisadi vəziyyətlərini o və bazara nəzarətini bizdən daha samballı idarə edirlər. Məncə bu yanlış idarəçilik bütün sistem üçün çox təhlükəlidir, deyə İranlı deputat vurğulayıb. Keçmiş prezident Hatəmi dönəmində Daxili İşlər Nazirinin müavini işləmiş Mahmud Mirlovhi isə insan haqları ilə bağlı vəziyyətin ağırlaşdığını bildirib. Biz həbsxanaların olmamasını istəyirdik. İndi biz elə bir günə gəlib çıxmışıq ki, etiraz aksiyaları zamanı 100 mindən çox insanı həbs etmişik, deyə sabiq nazir müavini əlavə edib. İranın uğursuz xarici siyasəti də ölkə vətəndaşlarının səbrini daşırıb. Son günlər Cənubi Azərbaycanın müxtəlif şəhərlərində gənclər Azərbaycan dövlətinin bayrağını dalğalandırmaqla İran rejiminin təhdidləri qarşısında Azərbaycan Respublikasına dəstəklərini ifadə ediblər.